Mingəçevir şəhər sakini Sudabə Əbdüləzimova 2015-ci ildə Tovuz rayon mərkəzi xəstəxanasında uşaqlıq nahiyəsindən əməliyyat olunub. O bu əməliyyatdan sonra da həmin nahiyədə ağrılar hiss edib. Müayinə zamanı onda bitbükümünün qaldığı aşkarlanıb. Buna görə də Sudabə Əbdüləzimova yenidən əməliyyat keçməli olub. Dedi, siz prinsuplarla geldiniz, mən çaşdım, yadı bilməmişəm da, elə olubdur. İkinci dəfə elə belə elədi məndə də mən, mən səfimdir. İndi respublikada, xüsusilə də bölgələrdə bu kimi hallara çox rast gəlinsə də, Səhiyyə Nazirliyi tərəfindən bu ilin aprel ayının 1-dən vətəndaşların xəstəxanalara qəbul qaydaları dəyişdirilib. Təcili və təxirə salınmaz tibbi yardıma ehtiyac duyanlar istisna olmaqla Bölgələrdən Bakıdakı böyük vəkilinin xəstəxanalara gedən xəstələr göndəriş əsasında qəbul edilirlər. Nazirlik buna əsas olaraq göstərir ki, son 10 ildə regionlarda və paytaxtda 600 tibb müəssəsi tikilər əsaslı təmir edilib, yüksək tibbi avadanlıqlarla təchiz olunub. Regionlarda da müalicə işləri yüksək səviyyədə həyata keçirilir. Mütəxəssislər isə hesab edirlər ki, vətəndaşların paytaxtdakı xəstəxanalar tərəfindən göndəriş əsasında qəbul olunması normal haldır. Amma bölgələrdə yeni xəstəxanaların tikilməsinə müasir danlıqların gətirilməsinə baxmayaraq, peşəkar kadr azlığı və həkimlər tərəfindən düzgün diaqnozun qoyulmaması ilə bağlı ciddi problemlər var. Bu da bir sıra hallarda xəstələrin əlil olmasına, əmək qabiliyyətini itirməsinə, hətta dünyalarını dəyişməsinə səbəb olur. Mən digərdim, az da olsa bir səhlənkarlıqlar var. Məsələn, bizim mənim öz müşahidəmdə. Xəstədir, müraciət eləyir. Həkim diaqnozu dəqiqləşdirmədə müraciətə başlayır və həstəni vəziyata uğraşır. Və onda sanki özünü xilas etmək üçün deyir ki, daha mərim əlindən bir şey gəlmir, özünə baxacaqdır. Bu yol verilməzdir. Mütəxəssislər onu da deyirlər ki, bəzi həkimlərin səhlənkarlığı və ya savadsızlığı səbəbindən insanların həyatları təhlükə altında qalsa da, onlara demək olar ki, cəza verilmir. Bu da belə halların tez-tez baş verməsinə səbəb olur. Bölgələrdən paytaxta gedən xəstələrin yalnız göndəriş əsasında qəbul olunması isə belə insanların vəziyyətini daha dağırdlaşdıra bilər. Onların İran, Gürcüstan və digər ölkələrə axınını sürətləndirir. Elmir Həsanov, Nərmin İbrahimova, Ramin Ələsgərli, Samir Məzəliyev, Mingəçəvir.